Qafqaz Universitetinin Mədəniyyət Şöbəsi və Qafqaz Araşdırmalar İnstitutunun birgə təşkilatçılıq ilə Xozlar Soyqırımın 24-cü il dönümünə həsr olunmuş anım tədbiri keçirilib. Tədbirdə Qafqaz Universitetinin tələbə və müəllim heyəti ilə yanaşı Qarabağ qadın qaziləri Rüxsarə Cümayeva, Qaqa ləqəbli Aidə Şirinova, Mehriban Cəbrailova, Əntiqə Hüseynova iştirak ediblər. Tədbirin dəvətlər olan könüllü olaraq özlərini vətən naminə alovun içini atmış bu zərif xanımlar Qarabağ müharibəsinin qadın qaziləri olmuş, cəbhədəki igidliklərlə ad qazanmışlar. Tədbirdə çıxış edən natiqlər şahid olduqları faciələrdən, erməni daşnaqlarının Azərbaycan xalqının başına gətirdikləri müsibətlərdən ürək ağrısıca söz asırlar. Bir türk qanı daşıyan insan olaraq bilin. Çıxış edənlər bildirirdilər ki, Azərbaycan xalqının igid qəhrəmanları gec-tez öz torpaqlarını düşmən tapdağından azad edəcək və şəhidlərimizin qanını yerdə qoymayacaqdır. Bildirdilər ki, təkcə fiziki güclə deyil, həmçinin öz biliyimizlə, savadımızla da düşməndən üstün olmalıyıq. Həmin gənclik illərimiz gəldi meydan hərəkatına düşdü. Həmin torpaqlarımızın azad günü mən sizinlə görüşürəm. Allah qalanın birinci Tədbirin sonunda Qafqaz Universitetinin Dram Dərnəyinin tələbələrinin ifasında Hüseynbala Mirəlmovun Xəzərət piyesi əsasında hazırlanmış eyni adlı tamaşasından bir parça nümayiş olundu. Sus, balıq kimi. Gözlərinin işini azalır. Rüfət Quliyev, Leyla Bayramova, Fuad Şərbətov, Qafqaz TV.